Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Rəşad Dağlıya Bakı İstintak Təcridxanasında xəsarət yetirilməsi ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Bu barədə Qafqaz İnfoya açıqlamasında qonşusunu İskəndər Mehdiyevi qətlə yetirməkdə təqsirli bilinən meyxanaçının vəkili Elvin Əliyev bildirib. O qeyd edib ki, yayılan məlumatlar şaya xarakterlidir. Bununla bağlı Təcridxananın rəhbərliyi ilə də əlaqə saxlamışıq. Yayılan məlumatlar həqiqətə uyğun deyil.